Ermənilər Ata Abdullayevin müdafiəsinə qalxdılar. Ermənistan mediası Azərbaycanda reketçilik fəaliyyətinə görə həbs edilən blogger Ata Abdullayevi müdafiə edən şərhlər yazırlar. Demokrat.az xəbər verir ki, hazırlanan materiallarda Ata Abdullayevin günahsız və müstəqil blogger olması qeyd edilir. Ermənistan mətbuatı Ata Abdullayevi Paşinyana cəsarətli sual verən jurnalist kimi təqdim etməyə çalışır. Xatırladaq ki, Dövlət Təhlükəsizlik Xidməti tərəfindən tutulan Ata Abdullayev barəsində həbs qərarı verilib. Ata Abdullayev Cinayət Məcəlləsinin 182.2.2-ci maddəsi ilə ittiham edilir və barəsində 4 ay həbs qəti imkan tədbiri seçilib.